Xarici İşlər Naziri Elmar Məmmədyarov vəzifəsindən azad edilib. Bu barədə Prezident İlham Əliyev sərəncam imzalayıb. Prezidentin digər sərəncamı ilə Ceyhun Bayramov təhsil naziri vəzifəsindən azad edilərək Xarici İşlər Naziri təyin edilib. Elmar Məmmədyarov 1960-cı il iyulun 2-sində Bakı şəhərində anadolu. 1982-ci ildə Kiyev Dövlət Universitetinin Beynəlxalq Münasibətlər və Beynəlxalq Hüquq bölməsini bitirib. 2003-cü ildə ona fövqəladə və səlahiyyətli səfir rütbəsi verilib. Elə həmin gün Azərbaycanın İtaliyadakı səfiri təyin edilib. 2004-cü il aprelin 2-sində Prezident İlham Əliyevin sərəncamı ilə Azərbaycanın Xarici İşlər Naziri vəzifəsinə təyin edilib. O bu posta Vilayət Quliyev əvəzləyib. 16 ildir bu vəzifədə olan Məmmədyarovun son zamanlardakı fəaliyyəti isə tənqid hədəfinə çevrilmişdi. Dövlət başçısı hər dəfə öz çıxışlarında Azərbaycanda hücum taktikasına söykənən bir diplomatiyanın həyata keçirilməsi hədəf qoysa da, bir çox hallarda nazirliyin fəaliyyəti bu tələblərə cavab vermirdi. Son olaraq ötən gün prezidentin sədrliyi ilə keçirilən Nazirlər Kabinetinin iclasında da Xarici İşlər Nazirliyinin fəaliyyəti elə dövlət başçısı tərəfindən sərt şəkildə tənqid edildi. Ancaq mənim göstərişlərim əsasında addımlar atılır. Mənim köməkçim Hikmət Hacıyevlə bəlkə də gündə 10 dəfə təmasdayam. Onu belə elə, bunu belə elə, onu buna de, o təlimatı buradır. Xarici İşlər Nazirliyi nə ilə məşğul idi, haradaydı? Aynı 12-sində biz hadisələr baş verəndən sonra iş yerindəyik. Baş nazir iş yerində, mən iş yerində, səhərə qədər, Müdafiə Nazirliyi iş yerində, Baş Qərargah rəisi həmçinin, Dövlət Təhlükəsizlik Xidmətinin rəisi, Daxili İşlər Naziri, Xarici Kəşfiyyat Xidmətinin rəisi, Təhlükəsizlik Şurasının katibi. Gecə səhərə qədər Xarici İşlər Nazirini mən tapa bilmədim. Məlum oldu ki, bu cür çətin günlərdə cəbhə bölgəsində qızğın döyüşlərin getdiyi bir vaxtda ölkənin Xarici İşlər Naziri evdən işləyir.